Xətai rayon məhkəməsində milli qəhrəman Mübariz İbrahimovun anası Şamama İbrahimovanın psixoloq Nərmin Şahmarzadə barəsində xüsusi ittiham qaydasında verdiyi şikayətlə bağlı məhkəmə başa çatıb. Vəkil Ramil Rüstəmovun Oxaza verdiyi məlumata görə Haşim Cavid Hüseynin sədrliyi ilə keçən prosesdə qərar elan edilib. Vəkil onu da deyib ki, Nərmin Şahmarzadəyə verilən cəzaya görə o Xətai rayonu ərazisində küçə süpürəcək. Qərara əsasən Nərmin Şahmarzadə 400 saat ictimai işlər cəzası alıb. Qeyd edək ki, Şahmarzadə ötən il dekabrın 5-də yazdığı statusdan bir neçə gün sonra Facebook profilində canlı yayımda milli qəhrəmanın ailə üzvlərindən üzr istədiyini dilə gətirib. Bəzi saytlar onun statusunu təhrif etdiyini deyib. Məhkəmə milli qəhrəmanın anasının şikayətini icraata götürüb. Azərbaycan Silahlı Qüvvələrinin gizli Mübariz İbrahimov 2010-cu il iyunun 18-də Cəbhənin Tərtər rayonu Çaylı kəndi istiqamətində Ermənistan Silahlı Qüvvələrinin hücumunu dəf edərkən bir neçə erməni əsgərini öldürərək həlak olub.